Harda qalırsan? Bu barı qalmış, çöldə qalmış. Cibidə şifirsən sən? Çöldə qalırsan? Neçə yaşın var? 80. Necə? 80. 80 təvəllüdsən? Bakı şəhərində zibillikdən yemək toplayıb yeyən şəxsin videosu sosial şəbəkələrdə yayılıb. 1980-ci ildə anadan olduğunu deyən şəxsin bildirdiyinə görə o küçədə yaşayır və zibilliklərdən topladığı yeməklərlə qidalanır. Videonu çəkən Bakı sakini zibillikdə yemək yeyən şəxsi dönərə qonaq edib. Qaqa, nə yiyirsən orada? Alaq, dönər aldım sənə, ayranla. Zibildə yiyirsən yeməyi. Niyə? Ha? Harada qalırsan? Bu barı qalmış, çöldə qalmış. Zibildə şif yiyirsən sən? Çöldə qalırsan? Neçə yaşın var? 80. Necə? 80. 80 təvəllüdsən?